gəlin indi də baxaq ki, ümumiyyətlə prätiertum necə düzəlir. Yəni biz perfektə düzəltdik haben sein üstünə gəlens empartiziv feillərin indi burda prätiertum düzəlir bir dəmnə t və ya hottam bir dənə bitişdirici e səyitinlə et. Bunlar deməli ümumiyyətlə prätiertum feilləri iki yerə bölünür. Bir regular məsiklər, yəni qaydalılar Bunların sonuna t və yaxud da et şəkilçisi gəlir. Məsələn, götürək ki, "wonen" indiki zamanda və daha doğrusu məsdar formada yaşamaq deməkdir. Elə belə bunun üstündən xətt çəkirsiz bu məsdar şəkilçisini və deyirik "wonte". "Fontə". Mən yaşadım. Du won test sən yaşadın rsys er, vonte çünki periteritumda birinci zingulardan şəxsin 2 3-cü zinguları bir-birinə bərabərdir. Əgər sözün sonu bitsə bizdə burdakı yəni son ə, ə, samit olsa d və t onda bir dənə bitişdirici e səhiti əlavə olunur. Məsələn, ağ baytın olur. Ağbay tethə. Belə. Bir dənə bitişdirici saiti əlavə olunur. E, bundan başqa feillərin ikinci növləri var, yəni e, pəxətutumda olurlar bunlar. Unqel məsiki. Unqel məsiki. Bunlar ə, tamamilə kökündən dəyişir. Yəni bu feilləri məcbur sus öyrənməyə. Məsələn, fliegen olur floq. Fahren olur fur. Yəni bu şəkildə əlbəttə ki, 3-cü şəxsin təkində yazılıdır imişam lüğətlərdə həmişə. Belə kökündən dəyişir. Tamamilə və əlaqəsiz olaraq. Ona görə siz bunların pitertonu məcbursunuz ki, öyrənəsiniz. Kitabın da sonunda ən sonuncu vərəqdə səhv eləmirəmsə, bunların bir dənə siyahısı olmalıdır.